Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın Yəmənin bir neçə şəhərinə hərbi hücumlarını kəskin şəkildə pisləyirik. Bunu İran xarici işlər nazirliyinin sözçüsü Nəsir Kənani deyib. Biz bunu Yəmənin suverenliyi və ərazi bütövlüyünün beynəlxalq qanunların, qaydaların və hüquqların açıq şəkildə pozulması hesab edirik, deyə Xarici İşlər Nazirliyi söhküüstü bildirib. Qeyd edək ki, yanvarın 12-sinə keçən gecə Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın silahlı qüvvələri Yəməndə Husilərin obyektlərinə zərbələr endirib.